Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mürselin. Ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd, aziz ve mühterem kardeşler. Alemlerin Rabbi olan Allah'a sonsuz hemd senalar, şükürler, tarifler, hayır dualar olsun ki bizleri böyle bir güzel, xeyirli, mübarək məclisdə cəm edib, toplayıb. Həqiqətən də Allah Subhanahu və Teala'nın dinindən danışmaq, uca Allah'ın ayələrin, Rasul sallallahu aleyhi və səlləmin hədislərin oxuyub, xatırlamaq ən əzəmətli, ən böyük nemətlərdəndir. Mən də qardaşımı bu gözəl məclisi münasibəti ilə təbrik edirəm. Allah Subhanahu ve Teala'dan istəyirəm ki, onun övladını, eləcə də bütün qardaşlarımızın, övladların əməli salih, ağıllı, imanlı övladlardan etsin. Dəyərli qardaşlarım, Allah Teala'nın izni ilə, uca Allah'ın köməkliyi və yardımı ilə, sizlər ilə bölüşmək istədiyim mövzu, Allah Subhanahu ve Teala'nın sevdiği, razı kaldığı bir əməl barəsindədir. Allah Teala bu əməli icra edənləri, yerinə yetirənləri sevir. Bu əməl insanda imanlı olmağa səbəb olur. Eləcə də bu əməli Allah Resulü sallallahu aleyhi ve sellem imanın yarısı adlandırmıştır. Bu əməl təmizlik əməlidir. Təmizliyə fikir vermək, təmizlənmək haqqındadır. Allah Teala Qur'an-ı Kerimdə və Rasul sallallahu aleyhi və səlləm səhih sünnəsində təmizlənməyə, təmizliyə fikir verməyə, diqqət yetirməyə bizləri dəvət edir, bizləri çağırır. Uca Allah Qur'an-ı Kerimdə neçə-neçə ayədə təmizlik haqqında və onun fəziləti barəsində danışır. Allah Teala təmizlənənləri sevir. Təmizliyinə fikir verənləri, əhəmmiyyət verənləri sevir. Uca Allah buyurur: "İnnallaha yuhibbu't-tawwabin və yuhibbu'l-mutatahhirin." Allah Teala tövbə edənləri və təmizliyinə fikir verənləri, təmizlənənləri sevir. Həqiqətən də bu cür əzəmətli və böyük mükafatı vardır təmizlənmənin. Allahın sevgisin, məhəbbətin qazanmağa səbəbdir. Dəyərli qardaşlarım, Allah Teala Qur'an-ı Kerimdə təmizlənənləri, təmizliyinə fikir verən insanları tərifləyir, onları mədh edir. Uca Allah buyurur: "Fihi ricalun yuhibbuna en yatatahharu." Orada təmizlənməyə fikir verən, təmizlənməyi sevən kişilər vardır. Vallahu yuhibbu el mutatahhirin. Allah təmizlənənləri sevir. Bu əməl eləcə də insanın qəbirdə əzab çəkməsinə mane olan əməllərdəndir. İnsan təmizlənməsinə fikir verən zaman, təmizlənməyə diqqət yetirən zaman Allah Teala ondan qəbir əzabını yan keçirdir, sovuşdurur. Peyğəmbər sallallahu aleyhi və səlləm bir gün bir qəbirin yanından keçir və deyir ki, bu qəbirdə yatanlar əzab görürlər. İki qəbirin yanından keçir və deyir ki, bu qəbirdə yatanlar əzab görürlər. Onların birinin qəbirdə əzab görməsinin səbəbi təmizlənməyə fikir verməməsinə görədir. Yəni, təharətə gedərkən, su başına çıxarkən, şəriətin buyurduğu qaydada təmizlənməməsinə görədir. Təmizliyinə fikir verməməsinə görədir. Buna görə də o şəxs qəbirdə əzab çəkir. Ona görə də, əziz qardaşlarım, təmizlənməyə, üstümüzün, başımızın təmiz olmasına,
saçımızın, saqqalımızın, görkənimizin təmiz olmasına fikir vermək lazımdır. Diqqət yetirmək lazımdır. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, kimin saçı və saqqalı varsa, onda onlara fikir versin. Onlara qulluq eləsin. Onları qorusun. Yəni saçını darasın. Saqqalın təmizləsin, darasın, ətirlənsin. Bunlara fikir versin. Şəriətimizdə Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsində saça, saqqala diqqət yetirmək üçün bir çox əşyalar tövsiyə olunub. Onlardan da biri daranmaqdır. Onlardan da biri zeytundan istifadə etməkdir. Həqiqətən də Peyğəmbər sallallahu aleyhi ve sellem zeytunu yeməyi və onunla yağlamağı bizə tövsiyə edir və buyurur. Əziz qardaşlarım, Abdullah İbni Məsuddan rəvayət olunan hədistə Peyğəmbər sallallahu aleyhi ve sellem təmizlənmək onun əhəmmiyyəti haqqında buyurur. وَالنَّظَافَةُ تَدْعُوا إِلَى الْإِيمَانِ Təmizlənmək insanı imanlı olmağa aparır. İmanlı olmağa dəvət edir. وَالْإِيمَانُ مَعَ صَاحِبِهِ فِي الْجَنَّةِ İman da sahibi ilə birlikdə cənnətdə olacaqdır. Bu hədis bizə göstərir ki, təmizlənmək insanı imanlı, kamil və tam edir. Sa'd ibn Əbi Vaqqasdan rəvayət olan hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, اِنَّ اللّٰهَ طَيِّبٌ يُحِبُّ الطَّيِّبُ Allah Teala gözəldir, gözəli sevir. نَظِيفٌ يُحِبُّ النَّظَافَةُ Təmizdir, təmizlənməyi sevir. كَرِيمٌ يُحِبُّ الْكَرَمُ Kerimdir, kerimli olmağı sevir. جَوَادٌ يُحِبُّ الْجُودَةُ Səxavətlidir, səxavətli olmağı sevir. فَنَظِّفُوا أَفْنِيَتَكُمْ وَلَا تُشَبِّهُوا بِالْيَهُودِ Evlərinizin qabağın təmizləyin. Təmiz saxlayın, Yahudilərə oxşamayın, onlara bənzəməyin. Dəyərli qardaşlarım, bu hədis göstərir ki, təmizlənməyi, təmizliyə riayət etməyi Allah Subhanahu və Teala sevir, bəyənir. Həmçinin də bu əməli yerinə yetirməkdə kitab əhlinə, yahudilərə müxalif olma vardır. Biz də onlara müxalif olmaq ilə əmr olunmuşuq, bənzəməklə yox. Evlərinizin qabağın təmiz saxlayın. Darvazanın, doqqazın qabağın təmiz saxlayın. Kitab əhlinə beləcə müxalif olun. Peyğəmbər sallallahu aleyhi və səlləm başqa hədisində buyurur ki, həqiqətən də bu ümmətin içərisində təmizliyə və dua etməyə əhəmmiyyət verən, fikir verən bir cəmaat olacaq. Allah Rəsulü sallallahu aleyhi və səlləm o cəmaatı xüsusi ilə qeyd edir. Təmizliyinə fikir verən və duaya çox vaxt ayıran bir cəmaat olacaqdır. Ona görə dəyərli qardaşlarım, təmizliyə fikir vermək lazımdır. Allah Rəsulü sallallahu aleyhi və səlləm təmizlik haqqında demişdir ki, Ət-tuhuru şatrul iman. Təmizlik imanın yarısıdır. Təmizlənmə, təmizliyə fikir vermək, dəstəmazlı olmaq imanın yarısıdır. Dəstəmazı qorumaq, əziz qardaşlarım. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, dəstəmazı pozulduqdan sonra arxasıca dərhal dəstəmaz al. Dəstəmazsız gəzmə. Həqiqətən də bu insanın imanını kamilləşdirir. Baxın, alimlər dəstəmazlı olmaq barəsində nə qədər faydalar zikr edir. Ən birinci, imanın kamilləşir, mükəmməlləşir dəstəmazı olan zaman. Fitnədən, həsəddən, gözdəymədən mühafizə olunursan, qorunursan, bu da dəstəmazlı olmağın faydalarındandır. Eləcə də dəstəmaz almaq insanın günahlarının tökülməsinə səbəbdir. Axan hər bir damcı ilə
sənin günahların tökülür və təmizlənir. Ona görə də, əziz qardaşlarım, təmizlənməyə, dəstəmazlı olmağa fikir vermək lazımdır. Təmizlik Allah Rasulü sallallahu aleyhi və səlləmin sevdiyi əməllərdəndir. Möminlərin anası Ayşə radiyallahu anhə rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ayaqqabısını geyinərkən, saçını darayarkən və təmizlənərkən sağdan başlamağı xoşlayardı. Bu hədis göstərir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm gözəl işləri, yaxşı işləri sevib xoşlayardı. Saça, saqqala fikir vermək, palımıza, paltarımıza fikir vermək, ayaqqabımıza, üstümüzə, başımıza fikir vermək Allahın sevgisin, məhəbbətin qazandıran əməllərdən biridir. Allah nəbisi sallallahu aleyhi və səlləm təmizlənməyi imanın şöbələri arasında zikr etmişdir. Bir hədisində buyurur ki, iman 70 və bir neçə şöbədən ibarətdir. Onların ən ucası Lə iləhə illallah kəlməsidir. Ən aşağı şöbəsi isə insanlara əziyyət verən bir şeyi götürüb yoldan qırağa qoymaq. Yəni, yolu əziyyət verən şeylərdən təmizləmək. Bu hədis göstərir ki, təmizlənmək imandandır və imanın şöbələrindəndir. Dəyərli qardaşlarım, Allah Taalanın izni ilə bir hədisi də zikr edim təmizlənmə barəsində, sonra mövzumuz tamamlayaq. İmam Müslim rahimehullahın rəvayət elədiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, bir nəfər kişi olub yolla gedirmiş. Görür ki, yolun üzərində bir nəfər, bir dənə ağac budağı var. Kişi deyir, vallahi bu ağac budağın yolun üstündən götürüb qırağa qoyub bu yolu bu ağac budağından təmizləyəcəm ki, gəlib keçən cəmaata əziyyət verməsin, maneçilik törədməsin. Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, udxiləl cənnə. O kişi bu əməlinə görə cənnətə qoyulur. Ona görə də yolların təmizliyinə fikir vermək, qapımızın, bacamızın təmizliyinə fikir vermək, həyətin təmizliyinə fikir vermək, yolun, irzin təmizliyinə fikir vermək, təmiz saxlamaq imandandır. İnsanın cənnətə daxil olma səbəblərindəndir. Bəzən insanlar görürsən, üstünə başına fikir verir, amma qapısına, bacasına fikir vermir. Təmiz saxlamaq lazımdır. Heyvanların yerin təmiz saxlamaq lazımdır. Qoyunun, keçinin, inəyin, toğun, cücənin təmiz saxlamaq lazımdır. Ya Rasulallah, bən biz mala, toğa, cücəyə yaxşılıq eləyəndə savab qazanırıq. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, bəli, onlara yaxşılıq eləmək belə insana savab qazandırır. Əyaqlarının altını təmizlə, qabaqdan qış gəlir, heyvanın əyağının altını hissə elə, təmiz saxla, suyu oradan çək apar, təmizlənmədəndir, ən əzəmətli ibadətlərdən biridir. İnsanın imanlı olmağına əsasdır və sübutdur. Yolumuza, təmizliyinə fikir vermək, yolları seçinəməmək, nəsə semiska yedin, yerə atma, qaba qoy, su içdin, orada zibil qabı var, at ora. Bil ki, insanların əziyyət çəkdiyi şeydən mələklər də əziyyət çəkir. Şeyx İbn Hüseymin rahiməhullah Muhammed İbn Salih, Allah ona rəhmət etsin, az əvvəl oxuduğumuz hədisi, insanlara əziyyət verən bir şeyi götürüb kənara qoymağı imanın şöbələrindən zikr edir Peyğəmbər sallallahu aleyhi və səlləm. Şeyx İbn Hüseymin rahiməhullah deyir ki, əgər insanlara əziyyət verən bir şeyi götürüb yoldan qırağa qoymaq imanın əlamətlərindəndirsə, imanın şöbələrindəndirsə, o zaman insanlara əziyyət verən bir şeyi, onların xoşlamadığı, bəyənmədiyi bir şeyi yola atmaq, yola tökmək də Allah qorusun, imanın əksinin əlamətidir, zəifliyinin əlamətidir. Yollarımızı təmiz saxlamaq. Əziz və möhtərəm qardaşlarım, Allah subhanahu və teala hamımızı eşidib faydalanan qullarından etsin. Uca Allahdan istəyirəm ki, bizim bu məclisimizi zikr məclislərindən, elm məclislərindən yazsın. Allah Taala qardaşımızın əqiqin məclisin qəbul etsin. Daha gözəlin və daha doğrusun Allah bilir. Və sallallahu alə nəbiyyinə Muhammed
وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين.